azad seçicilərdir. Hər kəs öz seçimini eləyə bilir. Biz öz səsimizi Beyləntiyə dağ ucqar bir dağ kəndində, çoğunlu havada öz azad seçimimizi edirik. Baxmayaraq ki, özdə çətin hava şəraiti var. Yerdə 30-40 sm-ə qədər qar var. Soğunlu, boranlı bir hava şəraitində hər kəs kimi mən də vətəndaş kimi öz vətəndaşlıq borcumla və seçki hüququmdan istifadə edib seçkilərdə aktiv şəkildə iştirak eləmişəm, istədiyim namizədə səs vermişəm. 49 saylı avad seçki məntəqəsi bütün ləvazimat və avadanlıqla təmin olunub. Vətəndaşlar da gəlir saat 11 olmasına baxmayaraq 50%-dən yuxarı yüksək səslə hərə gəlib müstəqil azad şəkildə kabinələrə daxil olub öz səslərini verirlər.